bir məsələ oldu orada. Suallarımız yekunlaşır, amma məndə bir həmişə ənənəvi sual var. Bu ümumi verirəm həmişə, bu ölümlə bağlıdır. Ölümə münasibət. Ondan indi xoşun gəldi, gəlmədi. Bu birisi insan yaranır və qurban olduğum hərəyə bir yaş verib və o yaşı yaşayır və bu dünyadan köçür. Bundan yavaş-yavaş adam yaşlaşdığı zaman barışır. Məsələn, cavanlıqda deyir, necə arı mən? Məsələn, mən 30 yaşında deyir, necə arı mən varam, birdən yoxam, bu nə tər ola bilər? Adam qəbul eləyir. Amma yaşlaşırsan, sonra yan yörəndə nə qədər dostları, tanışları itirirsən və onun şahidi olursan və bilirsən ki, sənin də axırı belədir. Və insanın ən çatışmayan cəhəti budur ki, bütün bunları görə-görə yenə də pisliyindən, ondan sonra qeyri-insani davranışlarından əl çəkmir. Bu, ibrət olmur. Amma ibrət olunan adamlar var. Yəni, bilir ki, mənim sonumdur. Və insan əməlləri ilə bu dünyada hörmət qazanmalıdır və deməməlidirlər ki, bunun yanındakılara Allah rəhmət eləsin. Özünə deməlidirlər ki, Allah ona rəhmət eləsin. Çox yaxşı adam idi, savab işlər görürdü. Yəni, insan yaşa dolduğu zaman, əgər imkanı varsa, savab işlər çox görməlidir. Və təbii ki, bu dünyada tutub qalan olmayıb heç kim. Və insan yavaş-yavaş barışır. Amma məsələn, mən özüm üçün deyirəm ki, və belə daha hamıya arzu edirəm ki, insan belə xəstələnib, yorğan döşəyə düşüb, insanları bıqdırmasın, özü də gündə ölüb dirilməsin. Məsələn, Babək filmində belə bir söz var. Mən sizə hər gün ölüb dirilməyi qadağan edirəm. Yəni, orada belə bir söz var. Amma o adam ki, yorğan döşəkdə ölür dirilir. Mən həmişə deyirəm ki, mənə xoşbəxt bir ölüm ver. Elə bir bax dünyasını dəyişmiş, hansı insan real görüşmək şansınız olsa görüşərdiniz? Onlar bir dövdür. Bir nəhər deyirlərsiniz. Oydu. Atam. Məsələn, mən institut həyatımı gördü, amma mən kinoda oynamağımı görmədi. Anam gördü rəhmətli, amma məsələn, istəyərdim ki, ona görüşüm və ona yaşadığım dövrdə nə eləmişəmsə ona hesabat verəyədim. Çox sağ olun. Sonda bizim ənənəvi hədiyəmiz var. Deməli, mən də qonağa təqdim edirəm. İndi qonaq da mənə nəsə verə bilər. Deməli, Rasim müəllim, bəlkə də bu kitab sizdə var, amma mən bizdə həmişə təşkilata dəstək olur, mən onların kitablarını verirəm. Amma dedim ki, Rasim müəllimi necə təəccübləndirim ki, bəlkə də bu kitab onda yoxdur. İlham Rəhimlinin sizin haqqında kitabı var, amma çoxdan yazılmış kitabdır. Mən burada baxdım, tapamadım. Bu 70 il deyimədir. Hə, dedim, bəlkə Rasim müəllimə bu kitabı hədiyə versəm daha yaxşı olar, otağımda yoxdur. Çox sağ olun. Bu məndən sizə hədiyədir. Vardı, mən də payladım. Biləm ki, o çox köhnə nəşirdi deyə. Az qala bilər, kimsə sizə istəyə bilər. Bu məndən sizə hədiyədir. Çox sağ olun, təşəkkür edirəm. Otağınıza qoyarsınız və necəsə. Təşəkkür edirəm. Mənim də belə bir kitabım var. Bu da belə bir kitabdır. Mən də onun müqabilində təşəkkür edirəm. Təşəkkür edirəm. Əlləriniz də bizə lazım. Çox gözəl.
cəmiyyətin qəlb nuru. Çox qəşəng adı var.